Bağımsızlıq deyəndə Azərbaycan yıllardır ki bağımsızlığını əldə edib, amma hər nə qədər də biz bağımsız olsaq da bizim bir yer tərəfimiz buruqdur. Yəni biz çünki Qarabağsız idik, amma şimdi müzəffər Azərbaycan ordusunun, Azərbaycan əskərinin mücadiləsi ilə, Azərbaycan dövlətinin və xalqının bir oluşu ilə, hələ bir də şu anda Türkiyə Cumhuriyyəti dövləti xalqı da yanımızdadır. Bağımsızlığımız mübarək olsun. Mən buradan bütün dünyada yaşayan Azərbaycan türklərinin, Azərbaycanlıların bağımsızlıq gününü kutluyuram. Gün o gün olsun ki, yıllarla verdiyimiz, o qurban verdiyimiz şəhidlərin qanı yerdə qalmasın, onların da ruhu şad olsun və biz onların ruhunu Qarabağda sevindirik.